Amerika arzuların gerçekleştiği ülkedir. Bunu əbəs yerə deməyiblər. İnsan özü bu ölkəyə səfər etdikdən sonra filmlərdə gördüyü Amerika həyatının şahidi olur. Səfər etdiyimiz paytaxt Vaşinqton öz alicənablığı, insanların xarakteri və rəftarı baxımından çox ciddi şəhərdir. Küçələri də havası kimi təmiz, insanları güləriz olan Vaşinqtonun turistlər tərəfindən ən çox sevilən məkanı isə təbii ki, Ağevdir. Filmlərdə göründüyü kimi heç də böyük olmayan Ağev hətta bəzən turistlərin üzünə də açıq olur. Yolandığımız ikinci ştat Minneapolis ştatıydı. Şimalda yerleşen bu ştatın Minnesota şehri havasının soyuq ve yine de təmiz olması insanı özünü dağda hissettirirdi. Dikkatimi çeken bir məqam şehirde adamların az göze değmesiydi. Aslında buna sebep de var. Arxitektura baxımından seçilen Minnesota'da binalar arasında keçidler var ki, insanlar heç de küçüğe çıkmadan istediği binaya gidebilir. İnsanların ayağını yerden üzen bu keçidler demek olar ki şehrin bütün binalarında var. Minnesota şəhərində 5 yaşından 12 yaşına kimi təhsil alan uşaqların məktəbində olduq. Burada tədris prosesi və şagirdlərin dərsə yanaşması məni təcrübələndirdi. Uşaqların özünü sərbəst və rahat hiss etmələri üçün bütün şəraitin olduğu məktəbdə gələcəyin jurnalistləri də yetişirdi. Because you just get to express your feelings of how you feel and what's ever in your mind of how you would like to write something about your personal experience or növbəti dayanacaq Texas ştatının Dallas şəhəridir. Tamamilə fərqli bir iqlimə məxsus olan Dallas ölkənin cənubunda yerləşir və burada hava daha istidir. Şəhərdə Meksikanlar daha çoxdur. Bu da ştatın Meksika ilə sərhəddə yerləşməsi ilə əlaqədardır. Dallas şəhəri tarixdə heç də xoş olmayan bir hadisələrdə qalır. Məhz bu şəhərdə, gördüyünüz bu yerdə, amma 1963-cü il noyabrın 22-sində Amerikanın 35-ci prezidenti John Kennedy'ye suiqəst oldu. Kennedy'nin dünyasının dəyişməsilə Dallas şəhəri bir müddət ən nifrət olunan şəhər kimi tarixə düşdü. İndi Kennedy'ni öldürən şəxsin olduğu binanın 6-cı mərtəbəsi Kennedy müzeyi kimi fəaliyyət göstərir. Ən son səfər etdiyimiz şəhər isə məşhur New York oldu. İnsanlarla dolu olan şəhər elə təmizliyinə görə də seçilirdi. Müxtəlif millətlərdən olan adamların toplaşdığı bu şəhər səs-küyü, küçələrinin daha çirkli olması, insanların yol hərəkət qaydalarına az riayət etməsi ilə diqqətimi çəkdi. Megapolisdə adamların ən çox sevdiyi məkan isə bax bu meydandır. Bura New Yorkun ən məşhur meydanı olan Times meydandır və hər il bütün New Yorklular və dünyadan gələn çoxlu sayda insanlar məhz bu meydanda yeni ilin ən son dəqiqələrini qeyd edirlər. Gecələri də gündüzündən seçilməyən New Yorkda demək olar ki, heç gecə də düşmür. Böyük reklam stendləri, işıqlar insanların ağını başlanır. Binaların hündürlüyünə seyr etmək üçünsə insanın başı fırlanır. Bu şəhərdə hər kəs çox kiçik görünür. Yerli sakinlərin və turistlərin ən çox ziyarət etdiyi ikinci məkan isə əkiz güllələrinin indiki yerdir. 2011-ci il 9 sentyabr tarixində məhz bu ərazidə yerləşən iki hündür mərtəbəli ticarət mərkəzi partladıldı. Onlardan birinin yerində uca mərtəbəli göydələn tikilib, digəri isə memorial abidə kimi gələnlərə xidmət göstərir. Həyat New Yorkda gözəldir. Amma təbii ki, onun olmadığında. İnsanların pulsuz etdiyi bir şey varsa, o da sənə verdiyi gülüşdür. Ştatlar, şəhərlər dəyişsə də, Amerikada dəyişməyən bir tək məhz adamların simasındakı sənə səbəbsiz yerə təbəssüm qayıdır. Bəlkə də bunun səbəbidir ki, insan özünü burada sərbəst və daha rahat hiss edir.